Rahat ol. Başımızı ver. Ver götür. Gerçi gel sen. Sırdırın koy bakmak oğlum. Dayan görüm. Elden düştü. Ez dostlar. Dayan yine dostlar. Burada dosyada düşür. Bir dakika dayan görüm. Aslında bana demiştiler ki buranın havasını udmak her adamın işi değil. Buranın havasını udmak, hedi udmak için bir şeydi. Aslında deyirdiler ki dağlık bir ərazi. Yani cənub bölgesini fərqləndirən bir diyarımız, bölgəmiz. Söhbət hardan gedir? Yardımlıdan. Bəli, Xəzər televiziyasının gözəl tamaşaçıları, hamınız bizi gözləyirsiniz, bazar günüdür. İstirahət edirlər. İstirahətinizi niyə bizlə etməyəsiniz Qəzəbişirə komandasıyla yardımlıdayıq? Bəli, dostlar, biz Qəzəbişirə komandası harada yardımlıda? Kendi adı var, ne dediler? Avaş kendi. Avaş kendinde. Avaş kendi. Gel bana maraqlıdır. Burada her yetişsidir burada. Sen coğrafya okumusam. Niye okumamışam Mehmet Ağa? 11. sınıfı sert demişam ağam ben. Öz bileğimle kurtarmışam. Tüstü ol, bu boyda tüstü olur. Duman mı da kardeş? Duman sağ ol. Duman hasanla gördüm. Ay bekim, aşağıyla gidiyor, burayla gidiyor. Aşağıyla gidiyor. Duman göyde olur, duman göyde olur. Biz yukarıdayız. Göyde bulut olur, sana öyle gelir. Bakıyla bura bir değil, kardeş bir değil. Demeli metanet, bak geldik buraya. Savaş kent. Saatlıda da olur bundan. Abi dur. Besti, besti. İstenme, istenme. Dayan abi. Şuraya bir şey. Merhaba. Bir de duyun. Neyse bir değişiklik var burada. Değilim tutarsan da. Bayağı değilim tutarsan. Ne değişiklik ya bu, ne değişiklik ya bu. Tezek kapağı mısın? Yok değil. Yok, yok. Papağın tezedi yok, papağı görmüşüm. Aa, çok mübarek, teze jaket alır. Ha, hayır olsun. Soğuk olsun. Yok, ümumi değişiklik var mende. Ne var? Burnu əbər etirəm. Ne var? Görün ne? Ne bu? Bu nedir? Hangi sen o kopusun? Ümumi değişiklik elədi kızısında. Bu nedir? Kopusunu değişmişim de. Bu ile ne eləyəsən? Ben ne eləyəcəm? Bu ilə senin özün portadı. Bu nedir böyle getirmişsən bu? Bu değişiklik ama bu ne? Bence inkişaf eləyədi, ay Ramin. İnkişaf ama. Bu özü inkişaf eləmir. Aslında ben sana deyim. Saç içində qovurmanı elə bax bu ilə qovurarıq. Ağıllıdır. Ağıllı hərəkət edir, bəli. Onda sən bir qəşəng-qəşəng yeniliyinlə onu bir elan elə ki, biz yardımlıdayıq. Avaş kəndində gəzək, bişirək başladı. Yadında indi qalacaq ki. Hə, əziz tamaşaçılar. Beləliklə yardımlıda gəzək, bişirək başladı. Ay, bu gəz, bu şəfəqə də gəldim, çıxdım. Yardımını da furanım. Bütün aləm gəzmişik, bəşi qalxar yuxarıdan. Qalxar yuxarıdan gəlirsən də, sən də bu şəfə kəndindəyik. İndi yavaş-yavaş. Qalxar, deyirəm, bəşi qalxar. Qardaş gəlir, dayan burada. Qardaş gəlir, hoş gəlir səfə. Bir üzümüz gülsün, bəli. Salam eləyəcəm, qardaş. Nətərsiniz? Bir dəqiq olar sizə. Tələsirsiniz? Bir dəqiq söz soruşmasın. Bəlkə borca pulla ola. İstəmədim. Qardaş, gəl. İstəmədim. Salam eləyəcəm, qardaş, nətərsiniz? Xoş gördük.
Ben Ramil. Kaza TV, Kaza Fişirek. Selam Aleyküm. Metanet Hanım, bizim sakin. Necəsiz? Sizi tanıyaq adınızı bilək. Ali. Ali, ne köşek. Bak Ali, siz Şəfəq kəndindənsiniz de. Ya burada doğulmuşsunuz, burada boya başa çatmışsınız. Yaxşı eləmişsiniz. Çəbiləmişsiniz. Verilişindən gəlmişik. Gəzməyinə gəzməyə burada doymaq mümkün deyil yardımlıdan. Amma biz hələ ki bilmirik nə bişirəcəyik. Amma birinci iştirakçı, əvvəl yeməyə deyirdi, amma qaçırdı. İndi iştirakçı axtarırıq biz. Siz yarışda iştirak edərsiniz, yəni? İştirak edərsiniz. Edərəm. Aha, edərəm. Ne yaxşı, yemək pişirməyə vaxtınız var ki? Yemək pişirməyə yox. Elə bizim de problemimiz o da. Ona yani, ola bilərsiniz. Ay canımsız, sağ olun. Eləyə bilərəm. Yox. Bizə elə xidmət lazımdır. Bizə, bax, o deyir yardım əlimizin yardımlıdır. Uzata bilərsiniz. Bax, ki bizə iştirakçı lazımdır. Mən başa düşdüm ki, yemək pişirə bilməyəcəksiniz. Söz verə bilmem. Onda heç nə. Tələsən yeriniz varsa yaxşı yox sizə qardaşım. Yerdən qardaş, çox sağ olun. Hə, beləliklə heç nə düşürük Şəfəq kəndinə. Hələ ki aşağı düşürük, birazdan qalxacaq. Qardaş, salam. Nətərsiz? Şükür, yaxşıyam, yaxşı olam. Biz Xəzə TV-də gəlmişik yemək verişinə. Yemək pişir... Sizdən soruşmuruq, yemək yemişsiniz ya, yox. Pişirə bilərsiniz də yemək. Niyə? Yox. Deyir, istəmirəm. Oldu, sağ ol. Sən Xəzər TV-dən yemək verilişindən gəlmişsən. Yemək gəzət pişirəmiş. Deyirəm, gəzət pişirəmiş. Yemək pişirəmiş. Elə bir stalonada zatda işləyirik. Yemək verilişindən gəlmişik. Sağ ol. Deyir. Deyirəm, sağ ol. Qalxan yuxarı yemək. Qaçaq. Gələk, ləqəli. Gün keçir, vaxt keçir, yerə tabaq etmiş lazım yerə. Gəz, elə gəz, aldıq, gəz. Çətin daha iştirakçı tapa bilmirəm, ha, mən. Hava da gəl, tutulur, eşək. Yox, burada elə olacaq. Mən, yəni, bəlkə də indi tamaşaçılar deyəcək ki, nə qalın giyimsən. Yardımlı çox soyuqdur, ha? Çox, axşamdan da o qədər yağış yağıb ki, bura. Çox soyuqdur bura, ona görə. Hava tutulur, açılır. Hava tutulur. Nə qəşəngi? Al. Yox, Lira. Tam təhlükəsi, buyurun. Elə bil ki, öz evimdə elə qəşəyi də açmaq darmasam. Buyurun. Qəşəm, meyvə ağaçları da var, üzümdür, bəh. Bütün kimsə olmaz, gəl görün bura. Salam, Meleküm. Bir imkan ver, içəri girək sonra buyur. Salam, Meleküm. Adam topaqda salam verməyən. Aha, orada nəsə elə bir toyuq cücə. Toyuq cücə ilə danışacaq indi. Necə eləyir? Səsinə səs verir. Evinə səsinə səs verir. Sən o evə get, mən bu evə. Salam, Meleküm. Necəsiniz? Oradadır, həmin araba. Xalım var burada, Mətanət. Xalım da var burada, bir xalım. Salam, necəsiniz, yorulmayasınız. Mətanət xanımla bir yerdə gəlmişik. Nə dərsiniz? Bir şey soruşmaq istəyirik. Diyanda bir imkan verir. Deyirəm, danışaq. Nə dərsiniz, necəsiniz? Bir gəlin yanıma da. Ay, Allah, nə qəşəydir bu. Ay, nə gözəldir. Nədir öyle? İnəsə... Adınız necədir? Adım Səidə. Səidə xanım, inək sağıb. Gəlin, bu südü bir dənə göstərək. Bəh, isti. Ay, nə gözəldir. Rənginə bax. Neçə dəfə sağırsınız inəyim, məsəl üçün? İki dəfə. Sağıyam, səhər sağıyam. İki rəqdir də. Ay, Səidə. Canımsa, mən... Ay, bu nə gözəl mənzərədir. Ay, nə qəşəkdir. Ay, Səidə, vaxtımı da almayaq. Qaytaracaq südü isti. Gəl belə danışaq da, hiç inanmıram ki, sən bizlə bu yarışda iştirak edəsən. Çünki baxıram ki, malqara, tövlə, inəyi sağmaq, o balaca balaları orada yerləşdirmək. Biz qəzə bişirə verişindən gəlmişik. İştirakçı olarsan mı bizimlə? Çox fikirləşdim. Çox fikirləşdim. Yox, fikirləşməyəm. Sadəcə vaxt. Çox sağ olun. Amma vaxt yoxdur. Çox sağ ol, nə verdim ki, sənə çox sağ ol deyirsən, südü səndən almışam. Onda al, bunu dinən çox sağ ol. Gəlir ki. Çox sağ ol. Git, sağ ol, canımsan, mənim, git. Amma işləkçi olsaydınız, yaxşı hədiyələmiz vardır. Eyb yox, canımız sağ olsun. Sağ ol. Burada da bir xanım vardı, ama deyəsin, getdi. Əcəb yaxşı dedi ki, Səidə xanım deyir ki,
Dayı, çox sağ olun. Çox sağ olun. Bu həyətdə heç kim yoxdur elə bil. Var, var, orada, orada xanım var. Hanı, mən görmədim. Salam beləyikim. Ay, qonşu. Qonşu? Ay, qonşu. Necəsiniz? Hanı, ey qonşu, kimdən danışırsan? Heç kimdən. Deyirəm, bəlkə səsə çıxadır. Gəl. Gəl, çıx görüm, qonşu, ha, qonşu. Qonursa deyə, yaxşı yem yazdırsa. Qonşu, ha, qonşu. Soruşmalıyıq da biz. Yox, evdə kim var, nə var, nə? Ay, Ramir. Oo. İndi təbiətin işini bilmək olmaz. İndi yağış yağar, özü hava görsən belə tutqundur. Hə, də onu deyirəm. Bir görsən, bir azdan gün çıxacaq. Bax, belə yox, hey, yox. Necə gülmək, nə? Hansı günü mü gülürsən? Ay, nə bilməyim. O, iştirakçı tapmayım, eləməyib. Gülür. Həmişə pozitiv olmaq lazımdır. Tapacaq, narahat olma. Və beləliklə pozitiv, üçlük, sadəcə Ramil mətanət, biz gedirik. Bəli, iştirakçı tapmayım. Yardımlı da Şəfək kəndində. Şəfək kəndində. Bəli. Necə deyərlər? Axtaran tapar. Axtaran tapar. Biz hatırlamıram. Maşallah o qədər rayonları gəzmişik. Bir dəfə də bizim belə bir problemimiz yaşanmışdı. Doğrudan burada. Hava. Udmaq çox çətindir. Həqiqətən çətindir. Ulaq. Ulaq, hə. Gəl, görək, bir də buradadır. Bu, hər qapıda olmalıdır, bu işləyir. Bundan hər qapıda olmalıdır. Elə bil ki, o xarici markalı avtomobillər olur, belə baxalı. Ondan bizim hər qapımızda var, indi bu. Bəli, bu da həyət. Ay, nə qəşək çiçəkli həyətdir. Şəfək kəndində çiçəkli həyətə gəldik. Ona gəlmək olarmı? Yox, qoyana özü yaxınlaşır da bir tərəfə. Nəyə gedirsə gedirsə? Hədə, hədə, həyətə bir adam. Dəvət edirəm. Sağ ol, ay ana. Necəsiz, nə edirsiniz? Yaxşı olun. Adınız nədir, ya adınız? Adım Şəmayət. Şəmayət. Nə qədim adım, qədim adım. Onun qədim adım. Şəmayət, gəlin bir, yaxın gəlin bizə, yaxın gəlin. Nəvəniz deyilmi? Allah saxlasın, Allah qorusun. Ay Şəmayət ana, nətərsiz, yaxşısız. Biz də ilə Xəzər televiziyasından qəzəb işirə verilişinə gəlmişik Bakıdan. Hə, axtarırıq da, gəzməyinə gəzdik, doymadıq yardımlıdan. Hə, yavaş-yavaş isə keçməliyik, əsas iştirakçı axtarmalıyıq ki, görə bir iş düşünən kim məşğul olacaq da. Bax, sizin vaxtınız, həvəsiniz, nə bilimi, iş prinsipiniz varmı ki, bizim dəstəmizə qoşulasınız, bəli, yarışasınız bizimlə? Biz də yemək pişirəsiniz. Vaxtınız var mı? Yox, yox, mənim elə vaxtım yoxdur, xəstə adamam. Allah şəfa versin. Hə, Allah onda köməyinizdə olsun, Allah sizin şəfanızı versin. Vaxtım yoxdur. Eyb yox. Nəri o, əni elə deyəni, mənim vaxtım yoxdur. Eyb yox, eyb yox. Canlı sağ olsun. Biz yenə də axtaraq. Öpdüm sizi. Of! Nədir? Yoldum etəmiz. Mən yorulmadım. Təmiz hava bütün ciyərlərimizi təmizlədi. Vətələ, bax, yardımdan bəri qalxıyor, gəl. Üzüm, bax. Şəfək. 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 Köpəz burada deyil, bir abi eləmə bizi. Deməli, bura haladır. Bura Avaş kəndidir. Avaş kəndi, az. Ay, sağ ol. Hələ də biz nə qarırıq? Biz iştirakçı tapa bilmirik. Nə edək? Gətən ava bu bilmədi. Bir dənə saxlasın da. Bir dənə saxlayın da. Ay, qan. Saxla. Ay, qan. Saxla, saxladı. Ay, qardaş. Salam beləkim. Nətərsiz? Axır ki, salam beləkim. Day, day, heç baxmır, he? Salam, qardaş, necəsiniz? Xoş gördünüz. Salam beləkim. Sağ olun. Sağ olun. Çox sağ olun. Biz də elə Xəzər televiziyasından gəzək bişirək, gəzə-gəzə. Gəldik, çıxdıq. Yardımlıya. Siz heç maşını da saxlamayın. Biz işə gəlmişik, valla. Canı gedək qonağımız olun. Çox sağ olun, çox sağ olun. Deyirəm ki, siz bizim qonağımız olun, sakit olun, elə keçmə məsələyə. Problem yoxdur, başınızı yeriniz var. Sizin adınız nədir? Şirin. Aha, deyə bax, Şirin gəlir. Və sizi? Fuad dadım. Aha, Fuad və Şirin. Buranın poveri geçir, nətər lazımdır. Buranın haranı? Bura... Çox şey var, ləvizdir. Aha, burada siz çalışırsınız. Aşağım. Nə bişirirsiniz? Nə ürəvizdir. Məsələn, nə? Çoboqlar, nə ürəviz istəyir, yəni hazırlaya bilərik. Yaxşı, mən bir sual verim ola. Bax, Şirin qardaş, məsəl üçün, Bakıdan gəlib nə qonaq. Ona yardımlıdan, məsəl üçün, ona məxsus nə var, nə bişirsiniz, məsəl üçün. Çoboqlardır, düzdə çıxış, milyarik, nə bilim, nə istəsəniz, nə bilim. Deyirəm, nətər də insafsız danışır, cücəyə nətər çıxırtmaqlar. Cücə çıxırtmazlar. Gəlin, indi belə eləyək. Siz danışmırsınız, nəsə belə... Qardaşın danışırsınız deyə, yəni. Mənim qarımı da biraz aramızda
yaxşıdır. Gəl, gəl dayan burada. Nədir yanı qardaşla da gəl, gəl dayan burada. Gəl keçdən ayfa. Siz də aşpazsınız? Siz də aşpazsınız. Neçə ildir bu işlə məşğulsunuz? Mən bir 10 il var, 5-6 il var. Yeni bir 5-6 ildir. Heç nə, heç nə, heç nə. Kalkulatora vursaq, gəl çatacaqsan 4 ilə artıq tamamlanacaq. Bəlkə... Sən başladın. Elə hava yaxşı ikən, elə ki, bax, siz elə işə gitsiniz. Bizim də elə işimiz budur. İşləməyən dişləməz, keç atalar sözünə. Atalar sözünə keç. Qız yükü, duz yükü. Yox, bu uğradiyyət yoxdur. Hə, başlayın. Yəni ki... Ağac bar verdiyicə başına çoxayın. Ay, sağ ol. Nə atasın aşıra, o da çıxar qarşıra. Bəli, ən yaxşı budur. Deməli, Şirin qardaş, bizə nə lazım? Biz Xəzət İbrə Məhmət Atxan qeydələrcək gəlmişik falan, gəzəb pişirə verirsin. Deməli, biz gəzməkdə gəzmişik, nəyin var, gəzmişik. Amma indi qalıb pişirmək məsələsiniz. Siz bizə... Sördən dörsən cücə burdan, kabab oradan, yarpaq dolması burdan, nə? Problem yoxdur, amma çəkiliş olması eləyərdik. Çəkiliş? Bizi çəkmiş, sağ Allah. Çəkməsin. Biz bir asfəkdə. Nəyə lazım çəkiliş? Mən bildim nə deyəsən. Çəkiliş heç bizə də lazım deyil. Çəkiliş olmayacaq. Lazım da deyil. Mən söz verim. Çəkiliş olmayacaq. Biz özümüzdə danışarız bu arada. Yığışdırın da, yığışdır. Çəkiliş yələr, çəkiliş yələr, nə dək yələr? Çəkilmişsin. Başladı çəkiliş. Dostlar, buyurun, bəli. Deyirəm ki, Ramilin bu şirin dili, şirinə nə tər yolundan çıxartdısa, Fuad da razılaşdı, Şirin də və beləliklə biz elə şirin-şirin söhbət edib yeməyimizi bişirəcəyik. Yardımlıdayıq, Avaş kəndindəyik, hə? Nə bişirəcək, indi onu biləcəksiniz nə bişirəcək. Beləliklə, püş qatırıq, görək kim kimlə yarışacaq. Yəni, Fuad bəlkə mənlə yarışdı, daha doğrusu elə komandanın bir üzvü Ramil oldu, o birisi bizim Şirin qardaş, bilmək olmaz. İki Şirin bir ortaya gəlsin, daha maraqlı var. Şirindi, şirindi, yeməklər də şirindi. İstərəm şirin olsun, bizim yemək sən günlə yapmayın. Getdik. Aha. Bəli, şirin olsun. Ver mənə, biri odur, bir də elə bir 10 nəfərin adını yazı verir, elə də ovuc-ovuc saxlayıb ki. Baxaq, aha. Tələsin, mətə tələsin, Allah'ın Fuad, mən elə dayanmışam Fuad tərəfdə. Fuadla biz... Da şirin olacaq, indi. Şip şirin yazılır. Əlbəttə ki, şirin qardaşlar, mən yarışacağım. Fuadla da mən. Və bunu da görəndə istəyirəm, bax, belə bir dəl. Neysə. Bura vur, mənə görə. Bura vur, aha. Beləliklə, əsas mərələyə başladıq. Hə, dostlar, deməli biz yardımlının Avaş kəndindəyik. Çox gözəl məkandı, yerimiz məlum, çox qəşək bir hava var, həm də mətanət. Yaşılıq da ki, sözüm deyilir. Bizi niyə belə intervalla belə kənarlaşdırıblar? Məsafə. Mən səni eşitmirəm, burada tam fərqli bir, belə deyək də, akustika var. Çay oradan şırhaşır, bəh, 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 bəh. Sən orada, mən burada, Avaş kəndində və ilk dəfədir ki, yardımlıdayıq. Hava burada doğrudan yardımlı, həqiqətən də iqliminə görə necə seçilirsə, mən bir daha bunun şahidi oldum. Həmişə deyirdilər ki, məsəl üçün, Cənub bölgəsində Lerikdir, Astaradır, Lənkəranın özüdür, maşallah olsun da, indi mən o tərəfi demirəm, Cəllabatlı, Bilası var, hamısı bizim Cənub bölgəmiz sayılır, amma həqiqətən də yardımlı nəfəs almağa yardım edir insana. Çox gözəldir, həqiqətən. Abı havası əladır, havasına da söz olamaz. İndi Şirin qardaş mənə bir yandı ki, çəkiliş olacaq, dedim, yox, narahat ol. Amma axır ki, razılaşdı. Çox sağ ol. Şirin qardaş, deməli, bir söz soruşmaq istəyirəm. Buyurun. Bişirəcək yeməyimizin adını bizim tamaşaçı intizarda qalıb. Görürsə, bunun adı nə oldu? Nə bişiririk? Bizim bişirəcəyimiz elə can əti qaymaqlıdır. Aha. Aha. Nə bilim, indi sizin üçün başlayaq. Deyir, canınıza yaxşı qulluq etmək istəyirsinizsə, qaymaqlı can ətiyir. Ay, sağ ol. İndi necə başlayacaq bir tamaşaçılara bir sizsə? Ərzaqları da deyək də. Mən belə başa düşdüm ki, burada heç nə yoxdur. Mən də az bir, bəli, bəli, az bir produktla, ərzaqla normal bir nəfərin yeməni hazırlamaq olar. Birinci can ətimizi qovuraq.
qovururuq. Onda birinci biz... Yox, yox, gəlin belə deyək. Can ətini qovururuq. Sonra... Sonra göbələk, soğan. Baxın, bax, mən bir-bir göstərirəm. Bu can ətini qovururuq. Sonra göbələklə soğanı bir anda doğrayıb, əlavə edirik ora. Üzərinə. Sonra... Sonra duz istiyor, ən axıda da, sonda da qaymaq. Onda biz nə edəyək, şirin qarın? Başlayaq. Yandırmağa. Yandıraq başlayaq. Yavaş, yavaş. Nə yandırırsın? Çox pəlafi. Nə yandırırsın? Deyə babam olur. Yandır görək. Biz bunu yandıraq. Ya bu... Kömək eləyim. Mən kömək eləyim. Ya, yox, özüm yandım. Yavaş. Fırla, fırla. Heç o yanır ki, sənin alışqanın yanmır. Yox, bu qaz balon bıraxmıraq. Bıraxmıraq. Mən kömək eləyim. Siz qardaş, başlayın işinizə. Siz narahat olmayın. Bunu nə edəcək? Ya partladacaq buraları, ya da ki, bilmirəm, nə edəcək? Alışdırıb yandıracaq buraları. Hə, dostlar, mənə tavanı qoyuram, bizim qazısın. Ay, so. Yavaş-yavaş bu qızsın. Düzdür, şirin sular. Bəli. Başa düşmədim, sizin tava tavadır, bizimki nədir? Çömçədir, biz də tavan qoyuruq. Dərin tavadır. Yaman dedim, bax. Və başlayırıq, soğanı qoyamam. Yağ açır, bəli. Yağ tökək. Bəli. Ay, so, yağımız dərək. Siz doğrayın, mən sizə kömək edərəm. 2 qaşıq bundan zəhmət olmasa. Aha, 2 qaşıq taviyyə. Dostlar, baxın, 2 qaşıq əlavə edin taviyyə. Deməli, əti bişirdik əvvəlcə, can ətidir, o 5 saniyə bişir. Soğanla göbələyi əlavə etdik. Biz 20 saniyədə ətdə qabarıq. Niyə, niyə? Əslində bu... Görək də, görək nə oldu. Sobanız yaxşı deyil, deyəsə. Bizim sobamızı sizə təqdim edə bilərik. Qonşu nə gün də daydı gərəkdir. Həmişə belə olur da, qonşudan nə səs deyirik. Bilirəm, bilirəm. İndi isə duzumuzu, istiotumuzu əlavə edirik ona. Duzumuzu, istiotumuzu əlavə edək. Bəli. Yəni, o da zövqə görədir, amma ət yeməyə desən duzlu olmalıdır. Ət istiotlu duzdur. Gördüyünüz kimi, indi duzumuzu əlavə edirik. Yəni, zövqə görə, nə çox, nə az. Dostlar, deməli, biz can ətimiz demək olar ki, artıq pişir. Demək olar ki, indi biz şirin qardaşım, bir dənə şirinli qatam ona. Biz, bax, bu gördüyünüz, bax, bu soğanla göbələyik. Bax, belə doğramışıq sərgəli şirin qardaşlar. Bəli, bəli. Və bunu əlavə edirik. Həmin bu can ətinin, can ətinin. Qonşu olar da gəlin, baxın. Baxmaq olar, baxmaq olar. İşsiz biz tərəfə paxıllığınızdan gəldiniz. Yo, yo. Niyə paxıllıq olur ki? Axırda deyəcəyik sözümüzü. Ata bilərsiniz. Bizim yeməyimiz demək olar ki, hazır vəzitə gəlib. Ay, Fuad, danışma, ye, danışma. Qonşular çox şey götürür burada, sən danışma. Biz də hazırdır yeməyimiz, qaymaq ələb edəcək. Yəni, biz artıq hazır olmaq üçün. Dədiyim, valla. Axır ki, bax, yemək belə. Ay, usta, mən bir şey deyim, duzu istotuna bax, xəbər olacaq yeməkdə. Mən sizə bir şey deyim, mən öyrətmək olmasın. Tavanın ölçüsünə görə yağı tökmək lazım. Sizdə hiç yağ yoxdur ki. Var idi də çəkdi. Bizdə niyə çəkmədi canını? Çünki, gələk bura. Biz çox yağlı yiyəndə ölürük. Ayrıca, bir şirinlik qatasan bunu. Sizdə o şirinlik yoxdur. Yeməyimiz deyəmək, hoş hazır və istədik. Nə oldu, bu yemək hazır. Sən sirləri açıqlama. Kimiz özümüz bilərik. Yaxşı, indi isə qaymaq ələv edirik. Biz duzu istot əlavə edirik. Və olur yeməyimiz. Çox sağ ol. Əməli başda işlədik bugün. Bizim qaymaqlı can ətimiz hazır vəzifə gəlir. Yəni, qaymağı əlavə edən kimi yeməyə götürməliyik, yoxsa nəsə gözləməliyik? Yox, biraz gözləməliyik. Biraz gözləməliyik. Bəlkə onun dərəcəsindən də alaq. Van belə... Yox, narahat olun, qəşəng. Qəşəkdir? Bəli, bəli. Ay, şirinlikdən. Abi, gəl baxayım, mən başlayacağım. Bir qalıb orda, bacarmır. Miqdarını bilmirəm. Buralara əlavə eləmişəm. Bəs eləyəm. Görər, görər. Gözəl. Bizim aşbaz siz tərəfə gəlib. Yox, mən gəlmişəm.
tamaşaçılar. Beləliklə gəldik sonuncu mərhələyə. İndi görək dəyərli münsiflərimiz iştirakçılarımızın yeməklərinə baxıb kimi qalib edəcək. Başladıq. Əslində deyim ki, burada 360 dərəcə istilikdə xörək bişsə, məsəl üçün dedim ha, elə bir saniyədə soyuyar. Həqiqətən hava o qədər soyuqdur ki burada. Bakıda indi bilirəm ki istidir, amma fərqli iqlimi, atmosferi və insanları olan yardımlıdayıq. Və üç münsif heyəti artıq hazırdır, hazırdır. Gəlin onlarla tanış olaq. Ramil, başla. Hə, qardaşlarım tanış olaq. Adınız necə deyir məlim? Möhsün. Möhsün. Ədəbiyyat müəllimiyəm, yaradıcı bir insanam. Ona görə bugün bu təbiyyətdəsiniz. Ona gün buradasın. Ona görə bu gün buradasın. Bəli, siz də tanış olun. Beyxoş müəllim. Beyxoş müəllim. Bəli. Nə xoş oldu. Nə xoş oldu. Beyxoş müəllim. Nə gözəl adı. Bəli. Müəllim sizi tanıyan? Vasif müəllim. Vasif müəllim. Vasif. Beyxoş müəllim, siz nə işə baxırsınız? Mən də müəllimim. Siz də müəllim. Bəli, bəli. Hansı fənlə tədris edirsiniz? Mən qorxdum. Sinif müəllimiyəm. İbtidai sinif. Ay nə gözəl, nə gözəl. Və siz Vasif müəllim. Bioloji müəllimi. Aha. Sizdən başlayaq elə. Hə. Zəhmət olmasa buyurun bura. Siz buyurun bura. Şunun qarşısında da bəlli. Hə, deməli, bu yeməyin adım, deyim də sizə, qaymaqda can əti. Bax, belə bir adı var, qəşək, iştahlı bir adı var. Ona görə, bax, bu zəhmət olmasa, bu bir dadına baxaqım. Buyurun, baxın, götürün, dinçələriz burada. Hamımız götürək, onun dadına baxaq. Bax, oradan yaxşı eşidə bilməsə, uzaqdır məsələ. Ay, sağ ol. Gəldim bura. Gəl, bu həqiqəti öz gözlərinlə gör. Bu gözəlliyi öz gözlərinlə gör, mətanət. Hə, dostlar. Yox, çəkin də, bu çəkin. Çəkin, yaxşı-yaxşı çəkin, hə, o sizin üçün hazırlanım. Bəlkə öncə bu ətinə baxmasın, öncə biləcəksiniz. Siz xorayı çəkməyin deyirik, bunu yox. Boşqabları götürə bilərsiniz, rahat. Boşqabları götürə bilərsiniz. Bir iştahla bir yiyin, ağzınız bir dada gəlsin. Hələ, xoş müəllim, adınıza uyğun hərəkət etdiniz. Hələ, heç belə mədəyə çatmamış bir belə xoş oldu sizə. Özəl əldəti bilmək. Çörə ehtiyac var mı? Yox. Yoxdur. Aha. Hə, dostlar. Demin, ha, heç nə, sir saxlayın hələ ki. Axırda fikrimizi bildirəcək təbii ki. Sir saxlayın. Aha. Aha. Bən düzdəm. İndi axırda fikrimizi deyəcək. Ədəbiyyat müəllimin nəsə belə səti çöndü, bilmədim niyə. Fikirləşin, fikirləşin. Axırda. Yaxşıdır. Yox, demeyin, axırda nə? Yaxşıdır, yaxşıdır. Onda indi sizin zəhmət olmasa, ora dəvət edin. Mətəxan, dəvət edin bizim dəyəlim süləyətin ora. Dayan orada, sən dayan orada. Ay, Fuad, dayan orada. Siz gəlin yanıma. Beləliklə, indi üç münsif heyəti baxacaq bizim Fuadın bişirdiyi yeməyin dadına. Buyurun. Gəl bizlə, gedək. Götürün. Verin mən sizə. Buyurun. Görək nədir? Bəli, rəşək. Hə, lan. Hə, başlayın, başlayın. Nuş eləyin, nuş eləyin. Götürün limkən əlinizə. Fərqini yəqin ki, özünüz istəyəcəksiniz. Ağız dadına uyğun olaraq siz qiymət verəcəksiniz. Aha. İştaha gəldim. Yaxşı yeməkdir. Müəllimlər yeyir. Tez hazırlanır, həm də ki, tərkibində içində yoxdur belə deyək də, insanın ağırlaşdıracaq. Diqqət, diqqət. Yardımlıda, Avaş kəndində, Köksər Ailəvi İstirahət Mərkəzində, elə mərkəzdə də dayanıb, qalibi biz təyin etməliyik. Üç münsif heyəti qaymaqlı can ətindən hazırlanmış xörəyin dadına baxdı. Həm Şirin qardaşın bişirdiyi, həm də bizim Fuadın bişirdiyi yeməyin dadı. Necədir? Ümumi məxrəcə gələk. Hansını bəyəndiniz, amma fikirlərinizi... Hansı daha yaxşıdır sizin ağızdan? Buyurun, bəy, xoş müəllim. O yeməyi daha ləzzətlidir, ləzzətlidir. Bunda biraz duz az idi. Az idi. Biraz az. Az eləmişdi. Bu da yaxşı yeməkdir, pişdirir. Yəni, bir ibtidai sinif müəllimi kimi neçə qiymət yaza bilərsiniz Fuada? Hə. 5 aldı Şirin. Fuad neçə? Hə, 5-dir. Fuada da 5 verək də. Fuada da yox. Artıq Şirinə 5 verdinizsə. Yaxşı, Fuada 4. Keçdik biologiya dərsinə. Siz, bax, Vasif müəllim, bioloji baxımdan, elə kənardan biologiya fənnini tədris etdiyiniz üçün daha yaxşı bilirsiniz yeməyin tərkibini. Nə deyə bilərsiniz bir biolog kimi? Orada biraz göbələyi çox idi. Burada əti biraz çoxdur. Amma burada biraz duzlu fasondur. Zalı güzdədə kimlə dərs oldular? Onda hansı daha çox bəyəndiniz?
Daha çok beğendiğim bu yemeği. Bəli, biz biyoloji nöqteyi nəzərdən baxdıq yemeğin adına. Bana 5 veriyor, bana 4 veriyor. 5, 4, A və nəfayət dil ədəbiyyat, ədəbi dildə yanaşaq. Təbiyyətin qoynunda, mənim. Mən oradayı yemeğe 5 veririm. Bravo! Buradayı yemeğe 4. 4, əla. Alkışlarla, dostlar. Ben Büşirin kardeşimi... Gel buraya, gel buraya, gel buraya, gel buraya, gel buraya, gel buraya, görsel efendim, az sen yeni bir, gel buraya, gel buraya. Çok güzel oldu ki, mesela bu kendin güzel yardımlının ziyalıları, hem belə deyək, öz tədris etdiyi fənnin istiqamətində yanaşdılar. Ədəbiyyatdan, biologiyadan və ibtidai sinifdən başladı hər şeyimiz. Təhsil çox gözəldir, təhsil çox önəmlidir. Mən ona görə sevirəm, bax, bu cür insanlara hörmətim çox yüksəkdir. Çox sağ olun, inşallah. Təşəkkür edirik sizə. Mən də bir daha öz adımdan təşəkkür bildirəm, çox dəlbi söyləyəndə. Şirin qardaşımız qalibiyik. Bəli, dəbrik edirik. Doğrudan çox dadlı yemək pişirib deyəsən. Müəllimlər bəyəndirsən, demək ki, əladır. Bəli, gəlib çatdıq hara. Artıq biz indi hədiyələr verəcəyik həm Fuadın özünə, həm də ki qalibimiz olan Şirinə. Şirin də şirin-şirin baxacaq hədiyəyə, deyəcək, nə yaxşı gün idi. Bugün Xəzər televiziyasında gəzək bişirəkdə məni göstərirdilər. Bəli, baxın, sizi də göstəririk. Siz də baxırsınız, əziz tamaşaçılar. Çünki biz sizin üçün çalışırıq. Gedək, gedək, hədiyələr. Yeməyə hədiyələr vaxtıdır. Əşi, eybi yox. Onun yerinə mən deyirəm. Və beləliklə, əsas kulminasiya nöqtəsi başlayır. Hədiyələr. Qaliblər danışır, dostlar. Deməli, dostlar, hər birinizə təşəkkür edir ki, bizi izlədiyiniz. Mən Şirin qardaşımı təşəkkür edirəm. Bu adına da təşəkkür edirəm ki, əziyyət çəkdi. Əslində, mən bir şey deyim ki, Ramil, yəni bu masanın, belə deyək də, yığışırılması və bəzədilməsi anında, orada bir fasilə olanda, həqiqətən də Şirin qardaşın bişirdiyi yeməyin dadına baxdı, doğrudan duzu yerində idi də var. Doğrudan, hər bir şey yerində idi. Bir balaca bu, neynəsin ki, şit sevir yeməyə, ona görə şit aldım Fuadda. Biz qaliblərə söz verək, qaliblərə söz verək. Mən istəyəm onu qaliblərə söz verək, buradan başlayaq da. Başla da, başla. Şirin qardaş, sonra sizi eşitəyik. Sağ olun, Allah köməyiniz olsun, gəldiniz, bizi çəkdiniz. Əslində, ilk öncə qəbul eləmək istəmirdik, amma qalib olandan sonra, hədiyələri görəndən sonra sevindik. Siz Allah köməyiniz olsun. Bir daha gəlin, başımızda yeriniz var. Çox sağ olun, çox sağ olun. Fuad, səni eşidək, əzizim. Yenə də yardımlıya xoş gəlmişsiniz, nə yaxşı gəldiniz. Gözəl oldu sizləri tanımaq, sizləri canlı görmək. Həqiqətən də. Yaxşı qəbul etdik sizi, belə bir oyunu oynadıq. Hər bir oyunda bir qalib olmalıdır, biri yenilməlidir, biri qazanmalıdır. Təbii ki, o da mənəm. Həmçək kimi də Şirin müəllim, yəni nə qədər olmasa da onun savadı daha çoxdur. Təcrübəsi də çoxdur, əlbəttə ki. Mən hələ ki, yeniyəm. Xoş oldu, gözəl oldu. Yenidən Kövsər Ailəvi İstirahət Mərkəzinə xoş gəlmişsiniz, yardımına xoş gəlmişsiniz. Gözəl oldu, xoş oldu. Və elə bax, bu İstirahət Mərkəzinin rəhbəri Elvin müəllim, çox sağ olun əzizim, bizi bu cür qarşıladınız. Əslində, o qarşılanma bizim üçün çox önəmlidir. Hər bir rayona gedəndə oranın o icra nümayəndəsi ki, bizə qoşulur, elə bizim dəstədən olur. Artıq icra nümayəndəsinin, belə deyək də, nümayəndəsi yox, gəzək bişirənin nümayəndəsi olur. Biz təşəkkür edirik. Hər bir Nayaz müəllim, çox sağ olun, hər bir şəraiti bizim üçün yaratdığınıza görə. Və təşəkkür edirik tamaşaçılara. Amma mən sonda həmişə Ramilə təşəkkür edirəm. Nəsə, mənə çox maraqlı bir şey danışır da, hə? Bu dəfə nə danışacaqsan? Maraqlı bir dənə hadisə danışacaq. Gəl görüm, gəl görüm. Amma gülməyə tələsməyik, gülməyə tələsməyik. Gəl görüm. Ay, sadəcə, gəl görüm. Aha, bunu doğa bunu ver mənə, doğa pişirəcəm. Bir gün, deməli, oturmuşam. Divanda, divanda. Olmuş hadisə. Divanda sözün niyə iki dəfə deyirsən? Divanda, divanda. Yox, yəni mən oturmuşam divanda. Divanda. Tələsmək, tələsmək. Birdən qapı döndü. Tuk, tuk, tuk. Açdım, gördüm. Elə bildim, atanda açdım, gördüm canavar. Şapaqdı deyirdi. Alda bildim bunu. Canavar yoksa. Canavar niyə ki? Canavar dedi. Işıq bulu. Işıq bulu. Mənim qarşı, qarşı, evdəşim yoxdur. Sonra soruldu. Sonra nə soruldu? Deməli, qapını öyrə sonra açdım ki, şıpıldadım.